Silahlı qrup üzvü olmaqda, basqınlarda iştirak etməkdə təqsirləndirilən Hüseynağa Zərbəliyevin cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə ittiham aktı elan olunub. İttihama görə təqsirləndirilən şəxs başqaları ilə birlikdə silahlı qrupun 1996-cı ildə törətdiyi basqında iştirak edib. Təqsirləndirilən şəxs və digərləri iş üzrə zərər çəkmiş kimi tanınan Tofiq Bayramovu həyat və sağlamlıq üçün təhlükəli üsulla ona fiziki istirab verməklə azadlıqdan məhrum edib. Zərər çəkmiş şəxs Noxanıda yerləşən bağ evində 13 gün əlləri və gözləri bağlı, çarpayıya bağlanış vəziyyətdə saxlanılıb. Banda üzvləri bu müddətdə zərər çəkmiş şəxsin həyat yoldaşı Qənimət Bayramova ilə telefon əlaqəsinə girib, 300 min ABŞ dolları tələb ediblər. Bundan sonra Tofiq Bayramovu Kürdəxanı kəndində azad ediblər. Təqsirləndirilən şəxs ittiham aktına münasibət bildirərək özünü təqsirli bilmədiyini deyib. O, dəstəsinin Hacı Məmmədovla əlaqəsinin olmadığını bildirib. Qeyd edək ki, 1996-2023-cü illərdə Rusiyada yaşayıb və ötən il orada saxlanılıb. Məhkəmə prosesi aprelin 29-unda davam etdiriləcək.